Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi tikintidə təhlükəsizliyin təmin olunması istiqamətində üzərinə düşən vəzifələrin icrasını davam etdirir. Agentliyin mütəxəssisləri tərəfindən paytaxtın Xətai rayonu Polad Həşimov 13 ünvanında yerləşən obyektin qanunsuz olaraq önündə artırılmalar aparıldığı və sakinlərə məxsus yaşayış binasının bağçasında hasara alınma faktı aşkar olunub. Dərhal Nazirliyin əməkdaşları tərəfindən əraziyə baxış keçirilib. Məlum olub ki, ərazidə qanunsuz tikinti aparan elə oranın yaxınlığında yaşayan Səlim Dadaşov adlı şəxsdir. Ərazi qanunsuz olaraq hasara alınarkən 8 ədəd şam ağacı da hasarlanan ərazidə qalıb. Çox mənzilli yaşayış binasının ümumi istifadə olan həyətlərin sahəsində bugün əməkdaşlarımız tərəfindən qanunsuz olaraq ərazinin zəbt edilməsi faktı aşkar edilmiş. Ərazidə gördüyünüz kimi çox illi şam ağacları hasara alınaraq əhatə edilmişdir və bununla bağlı əlaqədar müvafiq qanunvericinin tələblərinə uyğun olaraq səhərsi gün biz bu məsələni axtarışdırıb müvafiq dövlət orqanlarına, Xətai rayon icra hakimiyyətinə, rayon polis idarəsinə, şəhərsanlıq vaxtı komitəsinə müvafiq tədbirlərin görülməsi ilə bağlı tərəfimizdən müraciətləri göndərəcəyik. Obyekt sahibi Səlim Dadaşov hazırlanma işini ərazini abadlaşdırmaq məqsədi ilə etdiyini deyib. Fövqəladə Hallar Nazirliyinin sektor müdürü Bəxtiyar Tağıyevin sözlərinə görə nazirliyə tikinti ilə bağlı heç bir rəsmi sənəd təqdim edilməyib. Bəxtiyar Tağıyev həmçinin əlavə edib ki, tikinti zamanı qanunvericilikdə nəzərdə tutulan normalar kobud şəkildə pozulub. Gördüyünüz kimi hal-hazırda qeyd olunan ərazidə tikinti işi getmir, yəni hal-hazırda dayanıb. Ancaq bu işlər yəni gün ərzində, yəni səhər saatlarında baş verib. Biz indi öz tərəfimizdən yəni əraziyə yəni əməkdaşlarımız gələn kimi bu tikintinin qarşısını alıb da bu işlərin davam etdirilməsi ilə bağlı. İndi faktiki olaraq bu ərazidə sakinlərin narazılığına səbəb olmuş mişar daşları tökülüb, o daşların deməli ərazidən yolun açılması ilə bağlı deməli işlər görülür. Nazirliyin rəsmisi onu da əlavə etdi ki, bundan sonra da qanunsuz tikirlərin qarşısının alınması prosesi davam etdiriləcək.